Allah Allah qada qalıb. Qollar dəyişib. Ay ayətim düşdü mənə. Allah vallahi ətim töcü o türkçə dan adamlar, rəy ilhamı söyür, naziri söyür, polisləri söyür. Ətim e töküldü. Ay buradan müraciət edirəm. Astaradan keçən bütün dünyanın tır şoförlərinə müraciət edirəm. Ay Ay viaqra atıb tırdə cinsi əlaqədə olmayın. Vallah qapaq açılacaq. Hər 10 dəqiqəsində 50 manat alacaqlar va. Min zəcir, zəcir xahiş edirəm. Bə. Zəcir yadıma düşmüşdü. Bunu ayrıca yayımasınlar, dostlar. Dostlar, dostlar, bə dostlar. Ayrıca yayımlayın. Bilirsiniz ki, Aliq Astaralı, Aliq Astaralı 2 gün də ondan danışılan. Anası, ə, deməli, anası Astaranın polis rəisi polkovnik Azər Cəfərovun xala uşağıdır. Xala uşağıdır ikisi. Xalas oldu. Anasınınla xala uşağı, xala uşağıdır. Deməli <coughs> və onu onun ə, Astarada olan 1-2 məsələni qabartdığıma görə mənə hədəf aldılar və Dövlət Təhsil Nazirliyindən Banda Derdən güc alaraq Ali ə, ə, Alik, Ali Kastaralı, əsl adı Dadaşov Eləçbər Şükrüoğlu. İndi sizə nə çatdırıram? Nə çatdırıram? Ha demişəm ki, Astarada o rəis qalana kimi Astaranı darmadağır eləyəcəm. Deputatlar icra başdır. Oraya isə oradan getməlidir. Öz aşağı vəzfəyə. Getdik. <laughs> Astara fahişe biznesindən danışacam. Tırlarda fahişe biznesi, aman Allah. O! Oh. İnanın Allah'a ki, ayağınızın altından yer qaçacaq. Ayə, bu qədər də olmaz axı qabi. Bu qədər olmazsa olmaz dedirdən sizə dəhşətli fakt çatdırıram. Və bunu mənə həmin bölgədən polis rəisi olmuş, hal-hazırda Nazirlikte daha yüksək vəzifədə şöbə rəisi olan təqaiddədirdi, təqaiddə deyil, o məndə qalsın. Bir adam çatdırır dəqiqliyindən. Buyurun baxaq. Azər Cəfərov Astaranın polis rəisi, polkovnik. Polkovnik. Tırda, tırlarda faizə biznesi. Baxın. İran-Avtara sərhədində 4-5 ildir ki, 5 kilometr uzunluqda İrana Yük aparan tırlar dayanır. 4-5 ildir dayanır. En azından 3-4 gün orada dayandırırlar. Niye? Niye? Oo, İran'a yük aparan tırlar, orada Gürcü tırları, Azerbaycan, Ukrayna, dünyanın her yerinden, Müslüman ülkelerinden, geri Müslüman ülkeler, Rus, her cüre millet var. Bu tırlar planlı sürette orada dayandırılır. Niye? <laughs> Gəlin indi Astaranın polis rəisinin fayşa biznesindən danışaq. Bu maşınlar günlərlə gözləməli olurlar. Sürücülər maşınları qoyub şəhərə gedə bilmir. İmkan vermir polis rəisi polislər. Güvənli deyil. Yəni Türin'də olmalısan, ən azı 3-4 gün. Bax ha. Hər sürücü ən azı, ən azı 3-4 gün, bəz hallarda 10 günə qədər sürücülər məcbur saxladılır orada tırların içində astara gömrüyündə onların bütün xidmətləri polisdi olur onlara bütün xidmət edən polisdi olur polislərin işi olur gündüz vaxtı yemək və içkilər satdırır polis rəisi onlara yemək və içkilər polis rəisi satdırır gecə isə həyat gecə başlayır Vay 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 vay. Şöbənin əlində qrexi olan, şöbənin əlində qrexi olan sırf polisə işləyən təkcə ona yaxın qızların siyasəti məndədir. Qızlar çoxdur, amma ona yaxın qızların siyasəti məndədir. Şəhər bəndi əlində olan ona yaxın 8 qızların siyasi məndədir. Bu qızlar planlı sürətlə ən çoxda bu 10 dənə qız ora göndərilir. Başqa qəhbələr var, başqa işlər görənlər. Amma tırlarla məşğul olan 10 ədəd qız ayırıb polis rəisi, şam tutan, baş tutan Azər Cəfərov ataslarının polis rəisi. İndi onun şəkilini atar, mənə göstərərəm, yəqin kəmin adam. Təcil et onun şəkillərini mənə təzədən. Deməli Fır şoförlərinə cinsi xidmət göstərilir, gecə səhərə qədər. Və bunun birbaşa rəhbəri Astara polis rəisi Azərl Cəpərovdu. Deməli, bir dəfə bir dəfə cinsi əlaqədə olmaq, yəni qrafiki düzəldib özü Astara polis rəisi özü əl öz əlindən qrafiki düzəldib, polkovnik Astara polis rəisi Bir e, dəfə e, bir dəfə olmaq 50 manatdır. Mü, müddəti yarım saat. Yəni yarım saat cinsi əlaqədə olmalısan və 50 manat pul verməlisən. 50 manat, yarım saat, 30 dəqiqə vaxt 50 manat pul. Polislər Astara rayonu zabitləri, polis zabitləri qız tırın içinə girir. Tırın qabağında sekundameri vurur. Sekundameri vurur sükundameri bilirsiniz də nədir? dəqiqə göstərən sükundameri. Vay o günəcə tır şoförü viaqrata. Vay o günəcə gənc qutara etrası gec boşala. Var. Saniyə o izə qoymurlar keçməyə, dərhal qapı açılır, qız düşməlidir. Ya da qız düşməlidir, ya da etrasın o dəmində, etrasın elə həyecanlı dəmində deməli Tə, deməli 30 dakika e, verilir. Saniye o geçen cümle, polis zabitler açır kapını. Şoför yarım saatte kurtara post patrul zabiti açır ya serjant yanında açır. Kızı tırdan düşürdür. Eğer bu şey daha burada giymet Eğer 50 manat 10 dey her 10 deygeye kurtarmak için de boşalmak için spermatozoidin boşaltmak için her 10 50 manat alırlar bu defa. Yarım saat 50 manata boşalanmadı. Qapını açır, hər 10 dəqiqəyə 50 manat. Allah Allah, qada qalıb. Qollar dəyişib. Ay boy. ay ay. Ay ətim tüküllə məndə. Allah vallahi ətim tükü o türkçə dan adamlar, Rəilhamı söyür, nazirin söyür, polisləri söyür. Ətim e, töküldü. Ay buradan müraciət edirəm. Astaradan keçən bütün dünyanın tır şoförlərinə müraciət edirəm. Ay Ay Viaqra atıb turda cinsi əlaqədə olmayın. Vallah qapa-açılacaq. Hər 10 dəqiqəsində 50 manat alacaqlar ay. Ay yarıda qalacaq şeyiniz, süvünüz ay. Hələ əlində telefon çəkir. Etməyin belə. Nə isə. Deməli, dəyərli həvətərlərim, bu gecə əməliyyat, deməli, bu gecə əməliyyatlarına birbaşa Azər Cəfərovun xidmət üzrə mabini, polkovnik leytenant Amil Seyfullayev nəzarət edir. Amil Seyfullayev günüzlər iş gecə səhərə kimi baş tutmaqdan məşğuldur. Özü də oturur maşında, lüks maşında, nə mə o polis maşınlarında. Ancaq qəhbələr töküldü. Bu tır sənin otur mənim günüz arağını, siqaretini satdırırlar. Tırdan aralanmaq olmaz. <coughs> Tırı yağmalayırlar. Zaten bir neçə dəfə olubdur qorxutmaq üçün yağmalayıblar. Aralanmaq olmaz. Hər şey çatır, 3-5 qat artıq satılır orada. Cicə də qızları satır. Iı, polis rəisi. Allah! Qulaq deyir, gündə bir şey eşitməsə, qar olar, lal olar. And olsun, and olsun şərəf və ləyaqətimə ki, mən yalan danışmıram. Hər bir adam öyrənə bilər mənim Liboy astarı aldan, Liboy gömrük bölgəsində olan adamdan öyrənə bilər. Hər səhər Azər soruşur. Hər səhər soruşur. Neçə qız işə çıxıbdı. <coughs> Azər və Razvodda amil Seyfullayev məvini polkovnik leytananta, polis polkovnikə soruşur ki, səhər gələndə də axşam neçə qız işə çıxmışdı? Tırlarda neçə qız işə çıxmışdı? O da deyir ki, mürüzə eləyir ki, bəs ə, qızın biri xəstə idi, biri aybaşı olmuşdu. 8 qız, 8 qız çıxmışdı. Sonra baş verir, məruzə eləyir ki, 8 qız 8-si də səhər kimi 2 biri 3 tırda, biri 5 tırda əlaqədə oldu. Bu qədər qazanc oldu. 3 tır şofəri qutara bilmirdi, boşala bilmirdi. 10 10 dəqiqə vaxt ayırdıq, hətta birinə, ikinci 10 dəqiqə vaxt ayırdıq. Bu qədər qazanc oldu, bu qədər gəlir oldu. Allah sizi biabr eləsin. Mənim ətim töküldü. Mənim ətim töküldü. Allah sizi biabr eləsin. Bu xalqın adını Bu ülkenin adını bu kadar da batırmak mı? Dünyanın her yerinden tır şoförleri keçir. Dünyanın yarısından ülkelerinden insanlar oradan keçir. Tırlar oradan keçir. Azerbaycan'ın namusunu bu kadar mı ucuz satırsınız siz? Zeki Bey, her şeyden bir ağır söz bir neçe cümlede buna de bitireyim. Ve bu Olur. videonu da kesecekler. Bu videonu dostlar kesecek. Kardeşler, bütün her yerde paylaşılacak. Astarallar, canım ciğerim talışlar, Görürsüz mənə məlumatları polis rəisi verir. Alçıq nazirdə böyük vəzifədədir. Xahiş edirəm hər bir asteralı, orada olan asteralada olan, hətta mənim Talış bölgəm Qaracan, Talışlar, sizi əzəm məmurların bax belə məlumatlarını verin, onları dünyada rəzil eləyim. Hətta İlhamın kat yoluna toxunulmuş pullar varsa belə, indi bax bu hesabdan İlhama pul getmirsə, dalını dağıdacaq. Xahiş edirəm. Mənə məlumat verin. Onları Astaranın polis rəisi məhv olmalıdı.